Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda yeni təmirdən çıxmış sutalı ev təqdim edirəm sizə. Hal-hazırda evin dəhlizini çəkib göstərim sizə. Bura evin dəhlizidir. Dəhlizdən solda belə bir qonaq otağı yerləşir. Ev yerləşir Xırdalanda Fəzlə restoranın yaxınlığında. 3 otaqdan ibarətdir, qiyməti 35 min manat. Real azara endirim olunacaq. Keçək digər otaqları tanış edim sizinlə. Bu evin ikinci otağıdır. Dənəzaldan maksimum 100 metr aralı olur. Burada evin üçüncü otağı. Dediyim kimi, qiyməti 35 min manatdır, real azara indirim olmazaq. Burada evin sanitar qovşağıdır. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.